Bakı şəhərində 202 nəfərə 498.175 manat zərər vuran şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovnik leytinantı Elşad Hacıyev sosial şəbəkə hesabında məlumat verib. Onun sözlərinə görə artıq vətəndaş həbs edilib və polis tərəfindən istintaq aparılır. Zərər çəkmişlərin böyük əksəriyyətinə sosial şəbəkə vasitəsilə Avian Travel MMC-nin direktoru Lalə Rəcəbova yalan vədlər verməklə viza məsələlərini həll edəcəyinə söz verib. Sənədlərini qəbul edib. Onun əməlindən zərər çəkmiş başqa şəxslər varsa, polisə müraciət edə bilərlər deyə məlumatda qeyd olunub.